Sen böyle hoşdursan da. Ben bu görün ben necə arıqlamışam. Bu paltar benim 19 yaşımda bunda aldığım paltardı. Gör neçə ilin paltarındı. Şəklini çəkim. Geldi onda. Ben de onda döneceydi, şeyin döneceydi saklayacağım. Hmm. Dalgan döneceydi. Dalgan. Yakin ki 8'e kimi. Dalga Beach çok hoşuma geldi kızlar ve ilk defa da buraya gelirim. Ve bu arada bilmeyenler için deyirəm, hicablı hanımlar için səhv etmirəmsə oradır. Orada da yani yer var. Orada kişiler girmir, ofisantlar da kadınlardır. Yani orada telefon çekiliş falan icazə yoxdur. Yani ne ki hicablı hanımlar, hatta elə kişiler var ki icazə vermirlər də yoldaşları. Dənizə gəlsin, nə bilim, basseynə gəlsin. Ona görə xanımlar, hicabsız xanımlar da gələ bilər bura. Tanımadım seni. Varlı olacaksan. Burada ben operatörsü yoktum. Sen limonadı tök bir tane. Zähmet olmasa. İlk defa buğlama pişirdim. Ya hava aldı mənə. Niye yersin? Yarba yatmak lazımdı. Koyabilmeyeceğim ağırdı kömür. Çok ferhat oldu bir de tost taşırdım. Uyuyandım.
maşından düşürsən, mahnı niyə söndürürsən ki? Çox qorunsan məni. Mahnı niyə söndürürsən? Mənim könlümü ancaq belə ala bilərsən, hə? Çupa çups. Göyərti dolsaydı üstlərinə belə yaşıllıq qoysaydım çox təşəkkür sənə bilərdi, amma yoxdur. Kasıbın olanından ışığı yandırdım, daha qəşəng görsən. Axşamınız xeyir olsun. Axşam deyərkən artıq birin yarısıdır. Mən gün ərzində çox istəmişdim ki, bu videonu çəkim. Lakin heç yerə vaxt edə bilmədim ki, videonu çəkim. Qismət indi oldu, çünki artıq yatmalıyam. Pastellərim də hamısı çirklidir. Ona görə məcbur. Artıq yəni, gec də olsa, mən bunu yeni bir burada pastelim var. Bunu istifadə edəcəm bugünlərə. Və istəyirəm ki, bu yeni əldə etdiyim pastel dəstini sizlərlə də bölüşüm. Bir səhifə var, o səhifədə mənə hədiyə gəlib. Öz seçimimlə bunu sifariş etmişəm. Onu da deyim sizə, çox gözəl bir səhifədir. Çox gözəl əl işləri var. Bu xanıma mən o qədər əziyyət vermişəm də. Təsəvvür edin, bu parça Türk tekstilidir. Gilan nəsə bilmirəm, hansı firmanın parçasıdır, yəni çox keyfiyyətlidir. İlk öncə mən demişdim ki, Tigrovo olsun tam olaraq, amma altlığı qara rəngdə olacaq idi. Nəysə ki, sonradan dedim, yox da olursa hamısı Tigrov olsun, xanım təzdən getdi, parça aldı, inanırsınız, mənim doğrudan əziyyətimi çəkdi də. Nə bilim, bir aya biz bunu, mən fikrimi dəyişdi, mənlə xəbər gözlədi, nə bilim, qərar verənə qədər bir ay çəkdi. Tigrovu mən xırda sevmirəm, belə iri, nə deyirlər buna? İri Tigrovu sevirəm, tam istədiyim kimidir. İnstagramda səhifəsini sizlərə tanış etmək istəyirəm, aşağıda da qeyd edəcəm. Dəyərli Gülnar xanım, bu məhsul 40 illik evlilərə, yeni ailə quranlara, bir günlük, uzun müddətli qonaq gələnlərə özəl və sevgi ilə hazırlandı. Təşəkkür edirəm Jalə xanım. Bugünləri bunda yatacam, sabahları isə məcbur yatıram. Çünki dediyim kimi pastelim çirklidir. Sabahları isə bunları yiyacam. Bu pastel sarma sərmək necə çətin bir şeymiş. Zəhləm gedirəm. Yoruldum. Mən də yorğanım, Allah anama kömək olsun. Elə ağır yorğanı aldım ki mənə. Kırıldı qolum. Kırıldı qolum, kanadım.
olmadı, tutulamadım. Zor yokluğum çok mu aşamadım? Vur, vura vura vur, vur bu akılsız başı duvarlara, taşlara vur, sevabına sonra affet. Hay Allah'ım. Mehdi! Ömer gel kömeyle. İstedim sana sürpriz edeyim. Keyfiyete bir tane bakın. Hakikaten bakın. Mən ümid edirəm ki, siz mənə doğrudan inanırsınız, güvənirsiniz də. Vallahi, mən pis şeyi heç vaxt tərifləmərəm. Tikilişə baxın. Materialı doğrudan çox qiymətlidir. Made in Türkiye. Bakın. Pastelimi indi birazdan çıxardacağım, amma baxıram ki videoda pasteli sərdikdən sonra çəkməmişəm tam olaraq necə görünür. Mən bu otağa çox yaraşdırdım. Ümumiyyətlə Tigrova hər mebelə də uyğun getmir. Məndəki mebelin başlığı belə tünd rəngdədir, ona görə çox yaraşdırdım bunu. Və dünənlərdə bir qəşəng rahat yatdım, materialı doğrudan çox gözəldir. Səhifəni də burada aşağıda qeyd eləyəcəm. Baxın, səhifə budur, Pastel Home. Bu çox gözəldir, belə bir şey istəyərəm mən də. Bu rəngdə elə istəyirəm. Demişəm, bu ya da ki, biraz yaşıl ton var. Çiçəkli də gözəldir. Sadəcə olaraq, mənim otağıma rəng çiçəkli falan. Sadəcə olaraq, mən belə bəyənmirəm. Başqasında görəndə xoşuma gəlir. Həm də mənim otağıma da uyğun olmayacaq. Zövqü baxımından. Bax, mən bunu çox bəyənmişəm. Belə bir şey istəyirəm. Bir də qara sifariş edəcəm. Bu, belə bir materialdan qara istəyirəm. Zil qara. Doğrudan gözəl pastellər var burada. Super. Hə, baxın, mənim sifariş etdiyim belə bir şey idi. İçərisi başqa rəngdə. Amma mən tigrov elədim. Belə daha gözəl görsənir. Qara da etmək olur içini. Siz də istədiyiniz modeli deyə bilərsiniz. Fərqi yoxdur. Necə model istəsəz, xanım hazırlayır. Yəni, istədiyiniz modeli də sifarişlər edə bilərsiniz. Yəni, Jalə xanım çox gözəl hazırlayacaq sizlər üçün. Belə qızlar.